Bismillahirrahmanirrahim və bihi nəstəyin. İnnəhu xeyrün nasirin və mühin və sallallahu ala seyyidina və nəbiyyina və alihi tahirin və lənətullah ala ədaih məcməin minəl an ilə liqai umiddin nəhmədhu və nəstəyinuh. Rəbb işrəhli sədri və yəsirli əmri və əhlul uqdətən min lisani yəfqəhu qovli, sədaqallahu ləliyyül əzim. Allah Teala ibadət-i taətimizi qəbul eləsin, inşallah. Bizi bu gecənin feyzindən bir nəsib eləməsin, sabahşı günün feyzindən bir nəsib eləməsin. Allah bizi əhl-i beyti sevənlərdən qərar versin, inşallah. Dünya və ahirət, onların ziyarət və şifayətin bizə nəsib eləsin, inşallah. Allah xəstələrimizə şifayı acil inayət eləsin. İltimaslı eləyənlərin dualarını qəbul eləsin. Çətinliklərdə olanların çətinliklərini həll eləsin inşallah. Allah sevdikləri bəndələrə, sevdiyi bəndələrə əta elədiyi yaxşılıqları hamısını bizə də bəxş eləsin inşallah. Dostlarından uzaq elədiyi pisliklərin hamısını bizdən də uzaq eləsin, inşallah. Günahlarımızı bağışlasın, dünyanın və ahirətin çətin günlərində köməyimiz olsun, inşallah. Ağa imam zamanı zuhurun təcil eləsin, bizi də ağanı tanıyıb, ona kömək olub, onun qarşısında şəhid olanlardan qərar versin, inşallah. Bu gecə söhbətin, əzadarlığın məxsus edirlər. Adət olub belə Əbəl-Fəzəl əleyhissalama. Ondan danışarlar, ondan rozu oxuyarlar, ondan mərsi oxuyarlar. Biz də Məhərrəmin əvvəlində söz vermişdik ki, inşallah Əbəl-Fəzəl əleyhissalamdan danışaq və Əbəl-Fəzəl əleyhissalamın öz kəlamını danışaq Minada. O ki, İmam Hüseyin əleyhissalamı belə gizlincə öldürmək istəyirdilər. Əbəl-Fəzəl əleyhissalam bu bəziləri deyir, Kəbənin damına çıxdı, bəziləri deyirlər, bir hündür yerə çıxdı. Bu xütbəni orada oxudu. Bismillahirrahmanirrahim. Əlhamdülillahilləzi şərrəfə hazəl beytəl hərəmə bi qudumi əbih. Həmdisana, yəni biz bilirik ki, Əbəl-Fəzəl əleyhissalam özünün barəsində nə heç sözü olmayıb, nə özün orada belə də yəni tamamən ömründə imamlara tabi olub və zəmanəsinin imamına itaət eləyib, həmişə onların xidmətində olub, heç vaxtda o özünün seçilməsin, üzə çıxmasın, İstəməyib. Heç yerdə də Əbəl-Fəzəl əleyhissalamın öz barəsində bir sözə, bir kəlama rast gəlmək olmaz ki, məsələn, özünün nəsə üstünlüyündən, fəzilətindən danışsın. İllayın ki, məsələn, bəzi döyüşlərdə rəcəz oxuyub, özün tanıtdırıb, o da özün özü ilə tanıtdırmayıb, onun özün atası ilə, babası ilə, qardaşı ilə tanıtdırıb o cürə. Yəni, özündən sonra elə bir iz qoymayıb ki, İmam Hüseyin əleyhissalamdan seçilsin, ayrı bir iz hesab olunsun. Bəzi mənbələrdə var, deyir, Həzrəti Peyğəmbər gedəndə Salmanla ikisi, Həzrəti Salman həmişə onun ardıca gedərdi, ayaqlarını qoyardı Peyğəmbərin ayaqlarının yerinə. Qumda elə baxardılar ki, bir nəfər gedib, iki nəfərin gedişi bilinməzdi, soruşardılar, Həzrət Salmandan ki, niyə el eləyirsən? Deyərdi ki, qoy deməsinlər Peyğəmbər Salmandan gedib, qoy desinlər Peyğəmbər gedib. Yəni, yol Peyğəmbərin yoludur, hətta iz Peyğəmbərin izidir. Əbəl-Fəzəl əleyhissalamda o cür olub, o qədər müti olub, o qədər tabi olub zəmanəsinin imamına. Ona görə də imam da ona Babil-Həvaic ləqəbi verib də Hacətlər qapısı. O, açılmayan düyünləri açan belə bir. Bəhər barəsində söz çoxdur. Biz istəsək danışaq Əbəl-Fəzəl əleyhissalamın ömründə elədiyi şücaətlərdən, elədiyi işlərdən, imama itaət eləməkdən, ondan sonra vəfadarlığından,
çox da danışıb qutarılası deyir. Hətta məşhur da deyir, İmam Hüseyin əleyhissalam onun gəlib dizim, başın dizinin üstünə qoyanda götürdü, qoydu başın yerə. Bəzi yerlərdə deyirlər ki, güya İmam Hüseyin əleyhissalamı düşməni hesab elədi, çünki gözlərin qan tutmuşdu, görmürdü. Amma onu duyurdu, əsası bu idi ki, o İmam Hüseyin əleyhissalamı tanıdı, bildi, İmam Hüseyin əleyhissalam da onu çağırırdı, başını da götürüb yerə qoymağı özü bir dənə vəfanın, sədaqətin əlaməti idi. Həzrət Hüseyin əleyhissalam dedi ki, Əbəlfəzə ki, niyə başı o yerə qoyursan? Dedi, qardaş, insafdan deyir, mənim başım sənin dizinin üstündə olan mənim canım çıxa, amma məndən sonra sən tək qalanda, sən can verəndə, sən dünyayı dəyişəndə heç kim sənin başın qumlar üstə ola, torpaq üstə ola. Mən başımı sənin dizinin üstə qoydum, bəs sən başı o hara qoyatsan, o vabətdən başını götürür yerə. Hər halda bu fəzilətlər, bu üstünlüklər çoxdur. Bir nəfəri bir nəfərlə rastlaşır Kufənin küçələrində, soruşur sən kimsən, kimsən, tanı deyir ki, mən filan kəsəm. Deyir, ax, sən heç oxşamırsan ona. O filan kəsin belə normal surəti var idi, belə doğru dildə desə yarı yaraşığı var idi. Sən belə çox eybəcər hala düşmüsən, belə qaralmışsan filan. Dedi ki, hə, mən Kərbəlada qətəldü şabbən min şubbani bəni Haşim. Bəni Haşim cavanlarından birinin başını mən kəstim. Hə, atın üstə minəndə ayaqları az qalırdı yerə dəyə, dizləri də atdan yuxarı qalxardı. Beynə eynəyi əsəri sucud. Alnının ortasında səzdənin əlaməti hardan uzaqdan görükürdü. Ondan sonra, mən o hadisədən sonra bu dərdə, bu bəlaya düşdüm. Əbəlfəz əleyhissalam burada yenə də həmişək kimi İmam Hüseyin əleyhissalamla danışır. Bismillahirrahmanirrahim. Əlhamdülillahilləzi şərrəfə hazəl beytəl həramə bi qudumi əbih. Həm səna o Allaha məxsusdur ki, bu Beytül Həramı şərəfləndirdi onun atasının qədəmi ilə. Məqsədi Həzrəti Rəsulullah cəmaata deyir ki, siz bilirsiniz kimin əleyhinə qalxıbsınız, kimin qılınc çəkirsiniz. Bu o adamdır ki, sizi təbliğat, danışıqlar, Bəni Üməyyə təbliğatı, Şam təbliğatı, Şamdan gələn əmirlər, sizin fikrinizi döndərib buna bir düşmən kimi baxır. Zamba bu adamdır ki, bunun babasının qədəmi ilə, gəlişi ilə Allah bu Beytül Həramı, bu Kəbəni şərəfləndirdi. Mən kanə bil əmsi beytən əsbəhə qiblətən. O, sadəcə Beytullah idi. Allahın evi idi. Hə? Onun gəlişi ilə, onun risaləti ilə, onun nübüvvəti ilə Allah Taala bunu götürdü, qiblə elədi. Məscid, məsələn, məscidlər çoxdur. Hamısı da Allahın evidir. Amma qiblə bir dənə nədir? Kəbədir. O da Beytullah idi. Bir məscid hökmündə idi. Amma Həzrəti Rəsulullahın risaləti ilə birlikdə gəldi nə oldu? Qiblə oldu. Əbəlfəz əleyhissalam bu cəhətinə işarə eləyir ki, şərrəfə hazəl beytə. Bu evi Peyğəmbərin gəlişi ilə şərəfləndirdi, neynədi? Qibliyə çevirdi. Əyyuhəl kəfərətul fəcərə. Mən tərcümə eləyim, keçim ki, həm vaxtımızda da o çox olmasın, birində biz gec başlamışdıq tasuya görə. Elə oxuyub tərcümə eləyəcəm. Əyyuhəl kəfərətul fəcərə. Ey kafirlər, ey facirlər. Ətəsuddunə təriqəl beytilil imamil bərərə, siz yolu bütün bərərə, yəni bütün varlıq, çünki imam imamul bərərədir, bütün varlığın hamısının imamıdır, tək insanların imamıdır. Məsələn, biz istəsək bir söhbəti uzadaq, ənbiyanın ki imaməti olub, məsələn, Həzrəti Süleyman, məsələn,
Həzrəti Nuh, ya məsələn, Həzrəti Musa, Həzrəti İsa, onların imamətində o vilayət-i təkviniləri maddi aləmdən keçib yuxarı. O, məsələn, hələ Həzrəti Süleymandan bir dənə misal vuraq. Deyir, vəli Süleymanə rih, təcribi bir əmri. Külək, biz küləyi Süleymana tabi elətdirmişdik. Onun əmri ilə küləyə əsirdi. Quran-ı Kərimdə ayəd. Ona da bir söz deyə bilməyəcəklər ki, yaxşı, o belə dəyərsiz-dəyərsiz danışanlar, ondan sonra nə bilim, ağzına gələnləri danışanlar, sözü fikirləşməyib danışanlar, sözün zahirinə baxıb danışanlar. Fəmən yə əməl misqalə zərrətin xeyrən yerə və mən yə əməl misqalə zərrətin xeyrən yerə. Ki, misqal qədər, misqalın zərrələri qədər də ondan sonra yaxşı iş görsə, pis iş görsə, hamısını görəcək qiyamətdə. Ona görə danışanda, ondan sonra münasibət bildirəndə, hərəkət eləyəndə, baxanda, qulaq asanda, yazanda, pozanda fikirləşin ki, sabah qiyamət var. Sabah qiyamət var. Adın dindar adı ilə qoyub, namaz qılan adı ilə qoyub, Peyğəmbərin əhli beytinə, Peyğəmbərin əhli beytini sevənlərə o sözləri demək, o fikirləri yürütmək, bunun hamısının sabah qiyamətin günündə hesab kitabı var. Heç kimdə neynəməyəcək, heç kimdə ondan canını qutara bilməyəcək. Cəhənnəm də, atdığı can deyəcək, həlmi məzid, yenə də var, göndərin. Onları fikirləşsinlər insanlar. Yaxşı, onların vilayəti nədir? Bu, biz bildiyimiz insan aləmindən keçmişdir. Məsələn, Həzrəti Peyğəmbəri demir ki, ərsəl nakə nədir? Lil aləmil insan və yaxud ərsəl nakə lil insan nə deyir? Və ma ərsəl nakə illa və rəhmətən lil aləmi. Biz səni bütün aləmlərin hamısına rəhmət olaraq göndərmişik. Tək insana yox, bütün aləmlərin. Hətta o aləmlərin nə qədəsindən bizim mümkündür xəbərimiz olmasın və hətta xəbərimiz olsun ümumisindən, amma onun içərisində nələr gedir, hansı proseslər gedir, onlardan xəbərimiz yoxdur bizim. Yaxşı, deyir ki, siz imamı bərərə üçün, yəni bütün varlıq aləminin imamı üçün siz yolu bağlayırsınız. Məsələn, hədisdə varımız Hədrət Rəsulullahdan buyurur ki, deyir, əgər yer üzü höccətsiz olsa, dəniz ləpələnən kimi torpaq da ləpələnər, yer də ləpələnər. Onun üstündə heç kim sabit qalmaz. Bu özü də bir dənə dəlildir ki, imam, yaxşı, tək insanlar üçün deyir, varlıq aləminin hamısında bir həddi də imamların nədir? Dəxalətləri vardır. Siz belə bir imam üçün yolu bağlayırsınız. Mən huvə əhəqqü bihi min sairil bəriyyə. Bu imamətə, bu beytə kimin daha çox haqqı var qalan məxluqatlardan, qalan insanlardan? Hansızın daha çox haqqı var? Ümumiyyətlə, bu əsası siz haradan götürmüşsünüz? Bu, dünənləri mən bir dənə sual verdim. Dedim, İmam Hüseyn əleyhissalam ki, danışırdı o Kəbədə, Minada, o cəmaata. O cəmaat minaya təkrar həmin o sözü deyirəm. Cəmaat minaya niyə gəlmişdi? Həccə gəlmişdilər də. Gəlmişdilər minada təvəqquf eləsinlər, beytutu eləsinlər, qurban kəssinlər. Bunların hamısı Allahın Qurandakı ayələri iləndir. Yaxşı, əhl-i beytə də dedik məhəbbət eləmək. Allahın, o necə deyilər, Peyğəmbərinin canişinin də ardıcan getməyə Quranda nə qədər ayəmiz var. Niyə? Onlara əməl olunmur. Yaxşı, Qur'an-ı Kerim deyir ki, həl min şürəkaikum mən yəhdi iləl həq. Sizin o ardıcın getdikləriz adamlardan kimlərsə var, haqqa hidayət eləyir. Hansı haqqa hidayət eləyə bilər? Əfəmən vallahu yəhdi iləl həq. Ardıcın deyir ki, haqqa hidayət eləyən Allahdır. Bir, və mən yəhdi iləl həq, əhəqqü ən yüttəbə, əmmən la yəhid, illa ən yuhda.
o haqqa hidayət eləmək səlahiyyətində olan, qüdrətində olan, səviyyəsində olan, ondan sonra səlahiyyəti olan, o baxımdan elmi olan, o baxımdan bütün balalarının hamısını fəda eləyən əhəqqidir. Siz onlara itaət eləyəsiniz, ondan sonra ardıcdan gedəsiniz. Yoxsa o adam ki, hələ özü hidayət olmayıb. İlla ən yoxdadan çıxır o. Hələ özü hidayət olmayıb. Hələ demir o, özü gərək hidayət olunsun, sonra onun dalıcdan gedəsiniz. Hələ özü hidayət olmayıb. Özü hidayət olmayıbsa, bu hələ özü hidayət ola, öz qəzalarını əmələ gətirə, öz nöqsanların bərpa eləyə, öz çətinliklərini aradan apara, ondan sonra gələ bu camama, cəmaata imamlıq eləyə, cəmaata imamət eləyə, dünyanın yarısı getdi cəhənnəmə. Dünyanın yarısı oldu cəhənnəmlik. Ona görə Allah Taala deyir ki, birinci Allaha hidayət, haqqa tərəf hidayət eləyən Allahdır. Sonra da o insanlar ki, onlar, yəni hidayət, baxın, iki cürə deyə bilərik də, hidayət olunmamaq kəlməsi iki dəstə barəsində işlətmək olar. Biri budur ki, hidayət olunmurlar, məhv olub gediblər. Biri də budur ki, bunlar azmayıblar tabları yola qaytaraq. Ha, onlar ki, azmayıblar, onlar elə yoldadılar, onların Allah Taala deyir, ardıcdan gedin. Onların ardıcdan gedin. Və mən huvə ədnabi, kimdir sizlərdən bu evə yaxın olan? Kimim? Atası bu evdə dünyaya gəlib, Əbülfəz əleyhissalam deyir. Sizlərdən hansızın atası bu evdə dünyaya gəlib? Yaxşı, əhl-i sünnə şairlərindən biri var, belə çox iti qələmi var. Bu barədə də bir dənə şeir yazıb hətta. Yazıb ki, kimdir? Yəni, tərcüməsi bu cürədir. Bu evdə Həzrəti Əlidən başqa dünyaya gəlməyib. Allahın evində, o şeir yadımda idi, indi yadımdan çıxdı, uzun bir şeirdi. Hamısını da deyə bilmərəm, vaxt çatmır ona. Ləm yəkun fi kəbətil mövludi, fi kəbətil rəhmani mövludin siva. İstəala fil bəraya ən misalin qəd ola. Bir nəfəri gətirin burada ki, bu misalda olsun ki, Allahın Kəbəsində dünyaya gəlsin. Onun ki, inkar eləyə bilmirsiniz. Doludur bütün İslam mənbələrinin hamısı onunla. Kim bu evə yaxındır? O adam ki, onun dədəsi bu evdə dünyaya gəlib. O yaxındır, yoxsa siz yaxındır? Yaxınsınız. İndi siz gəlib onun yolunu bağlayırsınız. Bu Kəbənin ziyarətindən məhrum eləyirsiniz onu. Adınızı da dindar qoymuşsunuz. Adınızı da din əhli qoymuşsunuz. Güya bunu dinə görə eləyirsiniz. Yox, öyünləri dedik dəfələrlə dedim ki, İmam Hüseyin əleyhissalam deyir, ənnası əbidud dünya. Cəmaat dinin, dünyanın övladlarıdırlar. Dində onların yaşayışı ilə uyğun gələndə, üst-üstə düşəndə dindardılar. Din bunların yemən, təhlükəyə salmır, içməyin təhlükəyə salmır, din bunların canına təhlükə yaratmır, din bunların şənliyin əlindən almır, din bunların həvai nəfslərinin qadağa eləmir, hansı şeylərdə eləmir, onda dindardılar. Amma belə ki, din bunların üstəyi ilə üst-üstə düşmədi, qəllət dəyyanı. Dindar azaldı, getdi, yoxdur, getdi. Yaxşı, bir ay məsələn, səbr eləmədi, toy eləməyə durdu. İmam Hüseynin matəmində başladı toy eləməyə. Hələ belə bir-iki nəfərdən də sorğu sual elədi. Toy eləmək olar, olmaz. Hələ deyir, belə problemi yoxdur. Amma illər müsəlmanlar, millətlər, İslam ümməti, bizim millətimiz bu məsələnin üstündə möhkəm dayanıblar. Özdə məzhəbindən asılı olmayaraq. İllər möhkəm dayanırlar. Deyirsən, təbliğat Allahdır. Gedirlər, məsələn, İslamın düşmənindən soruşurlar. Olar olmaz, deyirlər, məhərrəmlik bayramdır da olar. Bayramda eləyərlər də. Dəlil göstər ki, məhərrəmlik bayramdır.
Allah rəhmət eləsin, Füzulini deyir, mahi mühərrəm oldu, müsərrət həramıdır. Əza bu ayda şəriətə bir ehtiramıdır. Məhərrəm ayı oldu, sevinmək haramdır. Bu ayda, hələ fiqhi ilə filan ilə işimiz yoxdur, bu ayda deyir, əza saxlamaqlıq şəriətə ehtiramdır, şəriətə hörmət eləməkdir. Niyə o hədisləri oxumurlar, o sual verilən adamlar ki, Həzrət Rəsulullah deyir ki, kim mənim və əhl-i beytimin qəmli günündə qəmlənməsə, şad günündə sevinməsə, mənim ümmətimdən deyil. Mən onu ümmət kimi özümə nə eləmirəm? Qəbul eləmirəm. Oradan da durub deyir ki, hə, məsələn, toy eləməyin nə problemi var? O birisi də oradan durub deyir ki, hə, mən ucuz elərəm. Elə bilirsən, elə məsələn, adam iki ay işləməsə acından ölər. Elə bilirsən, adam elə hər gün işləyəndə onun bərəkəti olar. Yox, o qədər milyardlarla pul qazanıblar, heç bir manatın özləri yiyə bilməyib adamlar olub tarix boyu, heç bərəkəti də yadında olmayıb. Amma görürsən, kasıbın bitkə çörəyi olub, elə şirin-şirin yiyib ömrün axırına qədər. İnsan uyur bu təbliğatlara, ondan sonra nə olur? Uyur bu təbliğatlara, ondan da sonra adətindən əl çəkir, ənənəsindən əl çəkir, əqidəsindən əl çəkir. Bir də onunla baxır, görür ki, heç nə, qoyublar bunu tabuta, aparırlar, qabağıcdan da oxuyurlar. Fəbi əyyə alayı rəbbi kumatü kəzzivan. Allahın hansı ayələrin təkisib eləyəcəsiniz? Yerdəkilər də deyir ki, la bir şey imin alayı rəbbənanü kəzziv. Allahımızın ayələrindən, neymətlərindən heç birini təkisib eləyə bilməyəcək, heç birini dana bilməyəcək. Aparırlar, heç onun buna da xeyri yoxdur, ha, heç elə bir, elə sadəcə də adət də oxuyurlar da. Yaxşı, onda başa düşəcək, hə, Peyğəmbərin nəvəsindən, əhl-i beytindən, al-i əbadan, mübahilə iştirakçısından, ondan sonra Peyğəmbərin, hər dəfə Peyğəmbəri görəndə onu ağladan bir şəxsin əza günlərində sevinmək necə olur? Orada biləcək onu. Dünyaları ilə də işimiz yoxdur, özləri bilərlər. Adam bəzən bir, məsələn, çətinlikdən, qadağadan qutaranda, canın qutaranda elə sevinir ki, hə, yaxşı oldu, amma bilmir ki, bu qadağa, bu necə deyərlər, məsləhət, bu tövsiyə sırf bunun xeyrinə imiş, buna görə imiş. Getdi, bədbəxt oldu. Elə bil, məsələn, bir dənə yolda qoyublar sürəti 70. 70. Qoyublar 70. Bu da sürür, gedir, normal mənzil başına çatır, qadir gəlir, yaxşı. Bir gün gəldi, gördü, o tablo yoxdur. Nə yaxşıdır, başladı 170 sürməyə. Getdi, day qayıtmadı. Onda bilinir ki, o 70-in orada nəyi var imiş? Bizə xeyri var imiş. O tablonun bizə xeyri var imiş. Biz bir vaxtlar Məhərrəmin səfərin ehtiramını saxlayırdıq. Heç problem də çıxmırdı nə evlənməyimizdə, nə toyumuzda, nə yasımızda. İşlərimizi sahmana salırdıq və bu iki ay gözləyirdik. İndi nə olub, o biri 10 aya neyniyiblər ki, hökman gərək nədir? Məhərrəmlikdə toy olsun. Nə olub? Heç nə. Biz sadəcə söz eşitmişik, elə bilirik ki, sözlərlə üstünü bu. Gəzirsən küçələrdə, görürsən, illərlə işığı yanmayan şeylər, nədə onun adı, nə bilim, kafeylər, filanlar, bəs məkanlar, çayxanalar, bu 10 gün Məhərrəmdə işığı yanıb par-par, gecə yarısına qədər də nədir, musiqinin səsi götürüb kəndi, qəsəbəni, şəhəri. İstəyən də yoxdur ki, bizə nədir, uşağımız diksinir, bizə mahni olur, bizə narahatçılığı yaradır. Amma bazılarının səsi biraz qalxan kimi ham məsciddən şikayət edir ki, uşağımız diksinir. Yaxşı, elə sevinir insanlar ki, hə,
buna da müvəffəq oldu. O da məhərrəmlikdə də toy eləyə bilədi. Sən nə qədər toy eləsən, evi tikilən ömründə bir dənə toy eləyirsən, onu da indi sentyabrında, ayında eləyərsən də nə olar ki? Dünya dağılmayacaq ki. Adam, o dediyim kimi, itirdiklərin hesabın qiyamətdə biləcək ki, nələr itirmişəm. Nəsə, keçək o mövzudan. Əbülfəz əleyhissalam deyir ki, Və lavlahi kəmullahi əlcəliyyə və əsraruhul illiyyə və xtibaruhul bəriyyə lətaril beyti iley qəbl ən yəmşilədik. Birisi nə deyir? Deyir, əgər Allah Taalanın o cəli olan, gözəl olan hikməti olmasaydı, Allah Taalanın o uca olan sirrləri olmasaydı və Allah Taalanın o insanları imtihan eləməkliyi olmasaydı, nədir? Siz görərsiniz, lətaril beyti iləyhi qəbl ən yəmşilədik. Ev bu adamın, yəni Kəbə gedərdi bunun ziyarətinə, bu Kəbənin ziyarətinə gəlməmiş. Sadəcə Allah Taala qanunu belə qoyub, Allahın nəyi, hikməti belə iqtiza eləyir. Yaxşı, qəd istəsləmən nasu əl-həcərə vəl-həcəru yəstəslim o yədəy. Cəmaat o Həcərül Əsvədi istislam eləyir, onu ləms eləyir, onu əlin sürtür, amma o daş bunun əllərini ləms eləyir. Onun babasının qədəmi ilə o ev məsciddən qibliyə çevrildi. Yaxşı, əvvəlində dedik. Və lav ləm təkun məşiyyətu mavla məcbulətən min məşyihir rəhman yaxşı, ləvəqət əleykum, ləvəqətu əleykum. Deyir, əgər mənim mavlamın, ağamın, yəni İmam Hüseyn əleyhissalamın İstəyi ki, Allahın istəyi ilə üst-üstə düşür, eyni ilə Allahın istədiyin icra eləyir və Allahın istəyi ki, mənim Mövlam Hüseynin istəyiliyi də həmin oradan mənbələnir, bunlar iqtiza eləyir ki, biz sakit deyənaq, biz sakit deyənaq, biz Allahın Kəbəsinin ehtiramını saxlayaq, biz bu torpağın Nəniyək? Ehtiramını saxlayaq. Yaxşı, əgər bunlar olmasaydı, ləvəqətu əleykum kəssəqəril qəzəban ələ əsafiri tayran. Deyir, mən qonardım sizin başınıza, qəzəbli şahinlər sərçə başına qonan kimi. Qəzəbli şahinlər sərçə başına qonan kimi qonardım sizin başınıza. Sadəcə hikmət iqtiza edəmir. Allahın məsləhəti bu, deyir. Yaxşı. Ətuxəvvifunə qovmən. Qovmən. Yəl'əbu bilmovti fittufuliyyə fəkeyfə qanə firriculiyyə. Ayə, siz o qovmu qorxudursunuz ölümlən, Onlar uşaqlıqda ölümlə oynayırdılar. Onda qalmışdı, gəlib-yekəlib-yekə kişi olublar. Görürsünüz, ətü xəvvifunə qovmən yəl'əbu bilmovti fittufuliyyə. Siz gəlib o adamları qorxudursunuz ki, bunlar ölümlə qorxudursunuz ki, bunlar uşaqlıqda nə eləmişdilər? Ölümlə oynayırdılar. İndi gəlib-yekə kişi olublar. İndi onların ölümlə qorxan vaxtları döyür. Fələfədəytü bilhammat lisəyyidil bəriyyat dunəl heyvanat. Hər nəyimi fəda elərdim o seyyidi bəriyyata. Heyhat, fənzuru, sümmənzuru, minmən şaribul xərb və minmən sahibul xovz vəl qovsər və minmən fi beydihil vəhyi vəl qur'an və minmən fi beydihil ləhvat və dənasat. Heyhat deyir, baxın görün. Kimi kimlə əvəz edirsiniz? Mən tez-tez oxuyuram, bu sözlərin içərisində sözlər çoxdur, tez-tez oxuyub keçirəm. Deyir, baxın görün kimi kimlə əvəz, baxın, bir dəfə də baxın. Kimə baxın? Deyir, o adama baxın ki, o şərab içəndir,
Bu yandan da bu adama baxın ki, sahibi hovuzu Kovsərdir. Siz qalıbsınız iki dənə adamın arasında, birinin əlində şərab camı, birinin də əlində hovuzu Kovsərin camı. Siz gəlib əlində haram su olan, şərab olan, araq olan, içki olan adama üstünlük vermişsiniz, amma onun əlindəki hovuzu Kovsərin suyu var, hovuzu Kovsərin suyu var, nə edəmsiniz? Ona atmışsınız, ondan düşmən olmuşsunuz. Və min mən fi beytil əhiy və əl-vəhiy və əl-Quran. Siz arxa çevirmişsiniz o şəxsə ki, onun evinə vəhiy gəlib, Quran var onun evində. Yaxşı, və min mən fi beytil əl-ləhəvat və dənəsat. Nə edəmsiniz? Üz gətirmişsiniz. O adama ki, onun evində ləhv-ləv var, musiqi var, pisliklər var, ondan sonra eyşi işrət var. Evində vəhiy və Qur'an olanı onunla nə edəmsiniz? Əvəz edəmsiniz. Yolda bir İmam Hüseyin əleyhissalama dedi ki, dəqiq bilirsən, düz eləyirsən, ya Hüseyin. Dedi, kaş bu sözü sən mənə Mədinədə deyirdin. Mən Cənab-ı Cəbrəlin hardan bizim evə girib çıxdığını sənə göstərərdim. Bizim evimizə hardan daxil olurdu, hardan xaric olurdu, onu sənə göstərərdim. İndi sən məndən soruşursan ki, doğrudan əminsən ki, mən düz eləyirəm. Evi vəhiy Quran idi. Onun evi amma şəhvət, musiqi, aləti, nə bilim nə. Və min mən fi beytihi ət-tədhiru vəl-ayət. Əvəz eləyirsiniz o şəxslə ki, onun evində tədhir və ayələr var idi. Allahın möcüzələri vardı. Həzrət Rəsulullah hər gün sübh namazına gedəndə gəlib bu evin qapısında durur, deyirdi ki, Əssalamu əleykum, ya əhlə beytin nübuvvət, əlləzi yütəhirikumullahu tədhira. Hər gün bunu deyirdi. Ey o eviyyəsləri ki, Allah sizi neynəyib, paç eləyib. Siz görə onu gəlib kimlə əvəz edirsiniz? Və əntum və qəətum fil-qəl tətilləti qəd və qəət fihəl quruyşu ləənnəhum uridu qətlə Rəsulullah sallallahu aleyhi və aleyhi və sələm. Siz deyir, o qələtə düşübsünüz, o səhvə düşmüşsünüz ki, Qureyş həmin səhvə düşmüşdü. Qureyş istəyirdi, Həzrəti Peyğəmbəri öldürsün və əntum türuduna qətləbini binti nəbiyyikum. Siz də onun qızının oğlunu öldürmək istəyirsiniz. Və la yumkin ləhum madamə əmirul müminin həyyən. Bu sizin üçün o iş, yəni Qureyşin Həzrəti Rəsulullahı öldürməyi, nə qədər ki, Həzrəti Əlinin canı sağ idi, o mümkün olmadı, axıra qədər də mümkün olmadı. Lazım oldu yerində yatdı, lazım oldu müdafiə edildi. Hər bir sahədə o sizin üçün, Qureyş üçün mümkün olmadığına görə. Yaxşı? Və keyfə yümkün ləkum qətlə Əbi Əbdillah Hüseyin əleyhissalam madumtu həyyən səlilə. Mənim atam ola ola Qureyş peyğəmbəri öldürə bilmədi. Necə ola bilər ki, siz Əba Əbdillah Hüseyini öldürəsiniz, mən sağ salamat və diriyəm. Yəni, yadınızda saxlayın. Necə Həzrəti Əli Həzrəti peyğəmbəri qorudu, saxladı. Nə qədər Həzrəti Əlinin canı sağ idi peyğəmbərə, heç kim heç nə eləyə bilmədi. Mənim də nə qədər canım sağdı, onu heç kim öldürə bilməyəcək. Yaxşı? Ondan sonra və keyfə fə təalu uxbirikum bisəbili. Siz istəyirsiniz, gəlin mənim yanıma. Mən onun yolunu sizə göstərim. Sizə izah eləyim. Niyə gəlib bura? Buradan hara gedir? Nədən ötürü gedir? Badru qətli vəzrubu unuqi liyəhsülə muradukum. Onu öldürməyin də yolunu sizə göstərə bilərəm. Gəlin mənim boynumu vurun. Yaxşı, və məni öldürün, sizin muradınızın, istəyinizin yolu açılacaq. Ondan sonra siz onu bacaracaqsınız. La bələqəllahu midarəkum və bəddədə əmarəkum və əvladəkum. Allah Taala sizi muradınıza çatdırmasın. Bunu övladlarınızın qarşısına çıxartsın. Və lənəllahu əleykum və ələ əcdadikum. Allah
sizə lənət eləsin və sizin əzadınıza lənət eləsin ki, bu cürə iş becərdib, ortalığa çıxardıblar. Sizi becərdib, ortalığa çıxardıblar. Yəni, o əcdadınızın törəmələrisiniz ki, bu cürə. Pis törənibsiz, bu cürə olubsuz. Allah-u Teala Həzrəti Musa dedi ki, Rəbbi, la təzər ələlərzi minəl kafirinə dəyyara. Allah, yeryüzündə bir nəfər də qoyma qala. Həmin ayənin ardıcan Qur'an-ı Kerimdə bir dənə ayə var. Həzrəti Nuhun Allahdan o işi istəməyinin dəlilini gətirir. Deyir, Həzrəti Nuh belə demədi də, bunu elə belə demədi. Çünki onlar bir vəziyyətə qalmışdılar. Onlar deyir ki, bunlar düzəlməyəcək Allah. Həzrəti Nuh deyir, düzəlməyəcək və onlardan da doğulmayacaq illa kəfərətül fəcərə. Və indi mən ayəni axtarıb tapıram, oxuyam, amma mənası bu cürədir. Deyir, bunlar özləri düzəlməyəcək. Bunlardan da doğuranlar hamısı kafir, facir, fasıq olacaq. Bunlardan da betər olacaq. Əbülfəz əleyhissalam bunların babalarına ona görə lənət oxuyur ki, siz onların məhsulusunuz. Baboz peyğəmbəri öldürmək istəyirdi. İndi siz də gəlib nə eləmişsiniz? Onun nəvəsini öldürmək istəyirsiniz. Yaxşı, onun nəvəsini görməyə gözünüz yoxdur, amma o şaribül xəmri, içi-içəni, zina eləyəni özdə nədir? Əmirül müminin seçmişsiniz. İndi İmam Hüseynə salavat zikir eləyəndə çoxları deyir şirkdir, amma Yezidə rəhmət oxuyurlar. O da ondan, o da ondan. Bu Əbülfəz əleyhissalamın xütbəsinin biridir. Məkkədə İmam Hüseyn əleyhissalam barəsində o cəmaata danışıb. Dəyəcək, sabahki məsələ də məlumdur, qismət olsa sabah danışarıq. Amma bu gecəni danışdılar, məsləhətləşdilər, müharibə olmasın, deyansın. İbadətlə məşğul oldular. İmam Hüseyn əleyhissalam buyurdu ki, Allahım mənəkə tələmi ənni inni xubbus salat. Allah, sən bilirsən ki, mənim namaza nə qədər məhəbbətim var, bu gecənin möhlətini ona görə aldım. Hədislər deyir ki, o bal arısından, arısından o vızıltı səsi gələr, bal arıları neynəyərlər, o vızıldayarlar, deyir, bütün xeymələrdən o cürə səs gəlirdi, razı niyaz səsi. Nəcva eləyirdilər, hamı Allahla pıçıllaşırdı səhərə qədər. Allah inşallah bizi onların ziyarət və şifayətindən bir nəsib eləməsin inşallah. Allah Muhammed, Ali Muhammed xatirinə nəslimizdən onlara düşmən qərar verməsin. Onlarla düşmən olanları da hidayət eləsin. Layiqi hidayət deyirlərsə Allah özləri bilsin, özü bilsin onlarla inşallah. Ağa İmam zamanı zuhurun təcil eləsin. Və səlamu əleykum və rəhmətullah və bərəkatuhu.